Salam əzizlərim, yenə də mən, yenə də sizə Rəhmə Sultanınız yenidən görüşdə gəlmişəm. Əsasən mənə suallar Instagramın direktində gəlir. Hələ burada da direktə gəlir, cavab verməsəm də. Instagramda demək olar, hər kəsə cavab verirəm. Burada cavab verməsəm də incimin, amma görürəm. Xanımlar məndən günəş kremi haqqında, SPF kremi haqqında soruşur. Məndə 2 dənə SPF kremi var. Biri bir qədər bahalı, ikisi də büdcə uyğundur. Yəni götürəndə belə, yəni ki lüks deyil. Biri də biraz ucuz. Ən çox bəyəndiyim elə budur. Görün nə qədər istifadə etmişəm. Bu kolajın firmasındadır. Bunun tanalı da gözəl olur, pudrası da gözəl olur. Bunun məndə tanalı da var, çox gözəldir. Farmstay'ın kolajın seriyasıdır. Farmstay bir Koreya brendidir. Waterful Moss Sun Cream. Deməli, nəmləndirməsi də çox güclüdür. Tərkibində çoxlu su var və günəşdən qorunma kremidir. SPF 50+dur. 50, yəni SPF-in 50+udur. Çox gözəldir, ağarma qoymur, hopur, yapışqanlıq hissi heç ilk andan yoxdur. İkincisi isə budur, bunun rənglisi, tonal effektli, BB krem effektlisi də var, effektsizi də. Məndə olanı tonal krem effekti olmayanıdır. Yəni ki, mən tonal kremlərdən istifadə etməm, bəlkə BB krem effektlisini aldım. Yanımda deyil, 3.90-dır, 4.20-dir, 4.50-dir. Çünki orada müxtəlif belə var idi. Deyəsən, əvvəlki partiya 3.90 idi. Bunları mən Lakmé şarçılardan almışam. Lakmé-nin reklamı getdi. Sunscreen cream, bu da SPF 60-dır. Tərkibində vitamin Y, B5-dir. Ağ rənglədir, amma ağlığı çıxır gedir. Haranındır bu ayala? Cahill and Company, Germany. Valla, Germaniya yazıblar, Germany yazıblar. Çox gözəldir. Yəni, yenə də deyirəm, tonal effektlisi də var, qeyri tonal effekti edə da burada. Pomadam da var, amma effekti. Tonal effektlisi də var, rənglisi də var, rəngsizi də var. Harada görsəniz, alın. Ən çox bəyəndiyim, yəni imkanınız çatırsa bunu alın. 15-17 manat arası deyəsə, 15 manatdır. Yox, imkanınız daha aşağı büdcəyə çatırsa, nə etmək olar? Bunu da almaq olar. Hətta tonal krem, BB krem sevənlər bunun rənglisini də ala bilərlər. Tonal effektli olanı. Yəni, məndən soruşmuşlar direct messenger-də. Mən də dedim ki, ümumi olaraq cavablandırım. Yəqin ki, bu videonu tək TikTok-da deyil, həm YouTube-da, həm də Instagram-da da paylaşacağam. Hər zaman sizin hər üçün faydalı nələrsə araşdırıb tapan, sizlərə fayda olmaq istəyən, sizləri sevən Rəhmə Sultanınız. Xoşça qalın, gələn görüşlərdə.